Hər kəsə salam. Dövlət İmtahan Mərkəzinin ayın 1-də keçirdiyi imtahanlara, suallarına baxırıq. Keçən səfər 1-ci qrupu paylaşmışdım. Bu səfər 3-cü qrupun suallarına baxaq. 3-cü qrupun suallarında, deməli 1-ci sualda deyir ki, təkliflərdən hansı doğrudur? Mən bu düzgün olan cavabları yazmışam bura. Deməli düzgün olan cavablar düzbucaqlının diaqonalları bərabərdir, bir də rombun diaqonalları perpendikulyardır. Orada qalan 2 dənə variantda yazmışdı ki, birində romb düzgün çox bucaqlıdır, bir də rombun diaqonalları bərabərdir. Variantları səhvdir. Düzgün olan cavablar düzbucaqlının diaqonalları bərabərdir, bir də rombun diaqonalları perpendikulyardır. Bu birinci sual. İkinci sualda x kvadrat üstəgəl 3x üstəgəl xy üstəgəl 3y-i bu çox ədlini vuruqlara ayırmaq lazım idi. Mən birinci ilə ikincini qruplaşdırmışam. X-i çölə çıxartmışam. Buradan x plus 3 almışam. Burada xy-lə də bu 3y-i qruplaşdırıb, buradan da y-i mörtərzənin xaricinə çıxartmışam. Mörtərzə xaricinə çıxardanda burada yenə hər ikisində ortaq olan x plus 3-dür. X plus 3-ü çıxartmışam. Qalıb x üstə gəl y. Bu ikinci sual. Üçüncü sualda həcmi 14 olan piramidanın oturacağı diaqonalar 5 və 4 olan rombdur. Bu piramidanın hündürlüyünü tapın. Gəlin piramidanın həcm düsturunu yadımıza salaq. Piramidanın həcmi V bərabərdir üstə 1, S oturacaq H-dır. V-miz 14-dür. S oturacağı deyirsə, deməli rombdursa, onda rombun diaqonalı, rombun daha doğrusu sahəsi diaqonalları hasilinin yarısıdır. Yəni, mən S oturacağı tapa bilərəm. Onda S oturacaq romb olduğuna görə rombun sahəsini tapsam, bu mənə S oturacağı verər. 2-də 1, D1, D2, o da 2-də 1, diaqonallar 5, 4-dür. Qoymuşam yerinə, oturacağı tapmışam 10. Qiymətləri indi gəlacaq yerinə. V-miz də 14-dür, şərtdə bu verilib. Onda yazaram ki, 3, 14 bərabərdir, 3-də 1, 10 vuraq H. Buradan H bərabərdir, 10 vuraq, 14 vuraq, 10-da 3. O da bərabərdir, 4-dam 10-da 2-yə. Bu, üçüncü sualın həlli idi. Gəlin, indi növbəti suala keçək. Bu, üç. Dördüncü sualda bizdən fx bərabərdir sinus x, cosinus x olarsa, fx üstə gəl, mənfi fx cəmri tapın. Gəlin, qoymuşam yerinə, fx olduğu kimi olur, sinus x, cosinus x. Bizdə dənə bu mənfi fx var. Burada biz bilirik ki, sinus x tək funksiyadır. Ona görə mənfini çıxardacaq çölə. Ona görə sinus x, cosinus x, çıxaq sinus x, cosinus x. Bunlar da islah olunur, cavab 0-dır. Yəni, sinus x tək, cosinus x cüddür. Yəni, cosinus x bu mənfi x ilə olduğu kimi, cosinus x kimi eləyir. Amma bu sinus x mənfi olanda mənfi sinus x olur. Ona görə burada işarə əksinə dəyişir. Ona görə cavab 0-dır. Keçəyim 5-ci suala. Fx bərabər 2x minus 3 kök altında x olarsa f', yəni bunun törəməsini tapıb bir qiymətini yerinə qoymaq tələb olunur. Mən ilk öncə bunun törəməsini tapmışam. Törəməsi, hasilin törəməsi, yəni birincinin törəməsi vuraq ikinci, üstə gəl ikincinin törəməsi vuraq birinci. Bunun törəməsi 2, bu kök altında x, üstə gəl kök altı x-in törəməsi 1 bölü 2 kök altında x-dir, bu da 2x minus 3 sürətdə olur. Onda aldığım ifadə almışam ki, 2 kök altında x üstə gəl 2x minus 3 bölək 2 kök altında x. Bunu ortaq məxrəcə gətirmişəm. Alınıb 4x üstə gəl 2x çıxaq 3 bölək 2 kök altında x. O da bərabərdir 6x minus 3 bölək 2 kök altında x-ə. F1-i qoymuşam yerinə 6 çıxaq 3 bölək 2, 3 bölək 2 cavab 1,5. Bu 5-ci sual idi. Gəlin, indi növbəti 6-cı suala baxaq. A müsbət və B mənfi ədəddirsə ifadələrdən hansı ən böyük olar. Mən sadəcə burada variant bu ikinci bənddir. Amma bunun da haradan tapmışam? A-ya müsbət 1 demişəm. B-yə də mənfi 1 qoymuşam. Yerinə yazsaq. Birinciyə A müsbət 1. 1 üstə gəl 3, 4. Bölək mənfi 1. Bu eləyər mənfi 4. Deməli, bu mənfi 4 olar. Burada A-nın yerinə 1. B-nin yerinə mənfi 1 qoysam. 1 üstə gəl 1 olar. Mənfi 1-ə görə. Bölünsün 3. Bu olar 3-də 2. Eyni qaydadan da 3 bölək. Mənfi 1 çıxaq. 1, mənfi 2, yəni mənfi 2-də 3. Burada da yerinə yazanda B-nin yerinə mənfi 1, bunu da yerinə 1 qoyanda bu cavab edir burada mənfi 4-də 1. A-da da burada mənfi 1-i 1-ə vuranda cavab edir mənfi 1. Ən sadə bu üsulundan tapmaq olar ki, burada bu 4 variant cavab mənfi edir, bir dənə ikinci də cavab müsbət 3-dəki edir. Ona görə ən böyük qiymət ilə ikinci olandır. Yəni, A çıx B böl 3-dür. 6-cı sual bu qədər. Növbəti 7-ci sualda M-in hansı qiymətlərində M plus 3x böyük m kvadrat üstə gəl 4m plus 3 və x kiçikdir m plus 1 bərabərsizlikləri eyni güclüdür. Gəlin yazaq m plus 3x bunu yazmışam. Sonra bu m kvadrat üstə gəl 4m plus 3 bunu vuruqlarına ayırmışam. Yəni bunu göstərmişəm m plus 3 bir də m plus 1.
Burada bu biz bilirik ki x'in bərabərsizliyi həll eləyərkən bu x'in əmsalı mənfi olsa işarə əksinə dəyişər. Onda mən bunu hər tərəfini bu n plus 3-ün mənfi qiymətinə, yəni nəzərə alıb bölsəm, yəni n plus 3-ün sıfırdan kiçik qiymətlərində bu bərabərsizliyin işarəsi əksinə dəyişəcək. Bu da m kiçikdir mənfi 3-dən. Deməli cavab mənfi sonsuzluqdan mənfi 3-ə olduqda bu bərabərsizlik bu bərabərsizliklə eyni güzdə olar. Yəni x'in əmsalı mənfi olmalıdır ki, işarə əksinə dəyişsin. Ona görə mənfi sonsuzluqdan mənfi 3-ə. Sonra 8-ci sualda bizdə deyir ki, 7n çıx 9 bölək 3n plus 14 kəsrinin düzgün kəsr olması üçün n-in aldığı natural qiymətlərin cəmini hesablayın. Natural qiymətlərin cəmini tapsaq, burada 7n çıx 9 kiçikdir, 3n plus 14 olmalıdır. Bizdə burada deməli düzgün kəsrdən söhbət gedirsə, deməli kəsrin sürəti məxrəcindən kiçik olmalıdır. Eyni zamanda 7n çıx 9 böyükdür 0-dan. Bu sistem bərabərsizliyi həll eləmişəm. 4n kiçikdir 23-dən, 7n böyükdür 9-dan, n kiçikdir 5.4-də 3-dən, bir de n böyükdür 1.7-də 2-dən. Bunu intervallar üstündə qeyd eləmişəm. Tapdığım interval, yəni bu mənfi sonsuzluqdan 5.4-də 3-ə, bir de 1.7-də 2-dən müsbət sonsuzluğa kəsişmə 1.7-də 2, deməli 5.4-də 3-dür. Bu intervalda da olan natural həllər 2, 3, 4, 5-dir. Bunların cəmi də 14 eləyir. Bu 8-ci sual. Keçək növbəti 9-cu suala. 9-cu sualda bizə belə bir kök verilib və bu kökün qiymətinin tapılması tələb olunur. Mən birinci kökdə burada 122 çıxaq 22-nin kvadratı müxtəsər vurma düsturundan asmışam. Yazmışam 122 çıxaq 22, bir də 122 üstə gəl 22. Aşağında yenə eyni qayda ilə 17 çıx 3, 13, 17 üstə gəl 13. Birinci bunu sadələşdirəndə alınır 100 vuraq 144, bölünsün 4 vuraq 30. 100-dən kök 10 çıxır, 144-dən 12, yenə ümumi kökün altında 4 vuraq 30. İxtisar aparmışam, cavab qalıb 1. 9-cu sualın həlli bu qədər. Testlərin ümumi belə nəticələrinə belə baxsaq, verilən suallar ortadan da belə biraz çox zəif salıblar. Suallar asandır. Yəni o qədər çətinlik yoxdur. 10-cu sualda 2a kvadrat bölək 3b vuraq b kvadrat bölək 3a bölünsün 3b bölək 5a'ya bölmək lazımdır. Adi qaydadır. 2a kvadrat bölək 3b vuraq b kvadrat 3a burada kəsrə bölmədə sürətlə məxrəci yerini dəyişir. 5a bölü 3b ixtisar aparanda qalır 10a kvadrat bölünsün 27. Bu 10-cu sual idi. 11-ci sualda A'nın hansı qiymətində 3x üstə gəl A minus 1y bərabərdir 2, bir də A plus 1x plus y bərabərdir A tənliklər sisteminin həlli yoxdur. Gəlin biz yadımıza salaq tənliklər dərsindən ki, tənliklər sistemin nə zaman həll olmur? Bu aydındır ki, A1-in bunun əmsalının bunun əmsalına, bunun əmsalının bunun əmsalına deməli nisbəti bərabər fərqli olmalıdır cavablardan. Cavabların nisbətindən. Yəni 3 bölək A plus 1 bölək A minus 1 böl 1 fərqlidir 2 böl A'dan. Bunu mən birinci ilə ikinci verilənlərdən sadələşdirmişəm. Almışam A bərabərdir plus minus 2. Yəni A1-imiz 2-dir. A2 isə mənfi 2-dir. Amma burada bir diqqət olunması nöqtə nədir? 2 qiymətində, 2 qiymətində bunu qoyanda bu ödəmir. Yəni bərabərlik yaranır. Bərabərlik yarandığına görə 2 kənar kökdür. Ona görə cavab yalnız mənfi 2-dir. Deməli 11-ci sual bu qədər. Növbəti 12-ci suala keçək. 12-ci sualda ştrixlənmiş hissənin sahəsini, düzbucaqlığın sahəsinə nisbətini tapın. Mən bu şəkili, deməli bu hissəni, buranı köçürtmüşəm bu ağ olan hissəyə. Yəni eyni bir şəkil almışam, yəni bu hissəni boş buraxmışam. Deməli bu düz bucaqlının diaqonalları bu düz bucaqlının 4 hissəyə bölür. Deməli ştrixlənmiş isə bura, bura ümumilikdə, bir də bura 3 dənədir. Ümumi düz bucaqlı da 4 dənədir. 4 S-in cəmidir, amma ştrixlənmiş sahə 3 S-in cəmidir. Deməli S plus S plus S bölək 4 dənə S-in cəminə, 3 S bölək 4 S, S-lər ixtisar düşər, cavab qalar 4-də 3. Yəni burada olan hissəni bura köçürsünüz, diaqonalları onu 4 hissəyə bölür, ştrixlənmiş isə bir də ümumi hissəyə nisbətini tapırsınız. Sonra növbəti 2x minus kombinizon 7-dən 5-ə 30-dur. Bu tənliyi həll eləmək lazımdır. Gəlin kombinizonun açılışını yadımıza salaq. N faktorial bölək, K faktorial vuraq, N minus K faktoriala. Onda onlar 2x minus 7 faktorial bölək, 5 faktorial
vurulsun 2 faktöriyel. Yani 7'den 5 çıxmışam 2 eləyim, ona görə 2 faktöriyel yazmışam. Buradan 2x 7 faktöriyelden 5 faktöriyel ixtisar düşür. Yəni 1'dən 7'yə qədər, bir də 1'dən 5'ə qədər ədədləri ixtisar aparmışam. Buradan 7 faktöriyeldən qalıb 6 vur 7. 2 faktöriyel 1 vur 2'dir, 1'i yazmamışam. Buraya yazmışam, yəni 2. Aydın, buradan da 2x 51'dir. Bunu bölüb bu yana keçirtmişəm. X'in də 25 tam onda 5 olduğunu tapmışam. 13-cü sualın tənliyin həlli bu qədər. Növbəti 14-cü sual. Ədədi silsilədə A5 həddi verilib 8 tam onda 7. 8-ci həddi 12 tam onda 3'dir. Bizdən silsilə fərqinidir. Yəni D'ni soruşur. AD D'nin düsturudur. A8 çıxaq. A5 bölək 8 çıxaq 5. Əgər silsilə fərqinin düsturunu biliriksə, qiymətləri qoyuruq yerinə. 12 tam onda 3 çıx. 8 tam onda 7 bölü 3. Cavab 1 tam onda 2. 15-ci sual lap asandır. 240 ədədinin 25%-i tələb olunur. 240 vur 25 bölü 3 cavab 60. 16-cı sualda belə bir düz bucaqlı üst bucaq verilib. Bu bucağı verib 60-dirsə, bura 30 dərəcədir. 30 dərəcədir. Bura bizə bu AB tərəfini verib, yəni hipotenuzu verib 12-dir. Bizdən BC tərəfini soruşur. 30 dərəcəli bucaq qarşısındakı KT hipotenuzun yarısıdır. Ona görə 12-nin yarısı cavab 6 eləyir. 60 dərəcəni soruşsaydı, cavab 12-ni kök altı 3 bölü 2-yə vurardım. Cavab eləyərdi 6 kök altı 3. Yəni buranı da tapmaq olar. Problem deyil. Amma bizdən BC-ni istəyir, cavab 6. 17-ci sualda fx bərabər 2x kubudur və jx 2x plus 1 olarsa jf 2-ni tapın deyir. Mən f2-nin qiymətini qoyub birinci burada tapmışam ki f2 16-dır. Sonra da f2 16-dırsa deməli j-nin 16 qiymətini istəyir. Yəni f2-nin yerinə 16 yazacağım. 16 qiymətini qoymuşam yerinə 2 vur 16 üstə gəl 1 bərabərdə 33. F2-ni tapıram, sonra qoyuram qiymətini yerinə. Sonra da j-ni hesablayıram. Yəni 2 vur 16 üstə gəl 1 cavab eləyir 33. 17-ci sual bu qədər. Növbəti 18-ci sual. 18-ci sualda loqarifma 2 əsasdan 5 vurax, loqarifma 7 əsasdan 11 vurax, loqarifma 5 əsasdan 64 vurax, loqarifma 11 əsasdan kök altda 7. Yazmışam loqarifma 2 əsasdan 5, loqarifma 7 əsasdan 11-ə dəyməmişəm. Bu 64-ü yazmışam 2 üstü 6. Loqarifma 5 əsasdan 2 üstü 6. Bu kök altda 7-ni də yazmışam. Loqarifma 11 əsasdan 7 üstü 2-də 1. Xassə var ki, bu qüvvət qabağa gələ bilər. Yenə bunlar qalıb. Bu yazmışam 6 loqarifma 5 əsasdan 2. Bunu da yazmışam. Deməli 2 də 1 loqarifma 11 əsasdan 7. Deməli loqarifma A əsasdan B vurulsun loqarifma B əsasdan A 1-dir. Yəni loqarifma 2 əsasdan 5 vurulsun loqarifma 5 əsasdan 2 1-dir. Eyni zamanda da loqarifma 7 əsasdan 11 vurulsun loqarifma 11 əsasdan 7 də 1-dir. Bu altdan xətt çəkdiklə. Bunlar 1-dirsə avtomatik 6 vur 2 də 1 cavab 3. Çox sadə bir misaldır. Növbəti 19-cuda 3 üstü x plus 1 81-də 1-dir. 3 üstü x vuraq 3 bərabərdir 3 üstü mənfi 4. Buradan da avtomatik x bərabərdir mənfi 5. Heç bunu burada yəni ayırmağa da ehtiyac yox idi. Buradan elə x plus 1 bərabərdir mənfi 4 də yazmaq olar. X oradan mənfi 5 olar. 20-ci sualda integral A'dan B'yə 2 fx dx 8-dir. Yenə A'dan B'yə integral jx dx mənfi 2 olarsa bizdən A'dan B'yə integral A'dan B'yə 7 fx çıxaq 3 jx dx-i hesablamaq tələb olunurdu. Mən birinci bunu sadələşdirmişəm. Biz bilirik ki, bu sabit integralın xaricinə çıxa bilir. 2 A'dan, integral A'dan B'yə fx dx 8 isə integral A'dan B'yə fx dx 4. Onda bunların da hər birini ayrı-ayrıqda integrallasaq və sabitləri çölə çıxarsaq, yəni bunlar 7 integral A'dan B'yə fx dx çıxaq, sabiti çıxardan 3 A'dan B'yə jx dx. Fx dx 4-dür, 7 vur 4 çıxaq, 3 vuraq jx dx-də mənfi 2 verib. Onda olur 7 vur 4 çıxaq, 3 vur mənfi 2 cavab edir 34. 20-ci sual bu qədər. Növbəti 21-ci suala baxaq. 21-ci sualda OA perpendikulyardır. Deməli, O1A1-ə və OB perpendikulyardır. O1B1-ə və alfa üstə gəl beta bərabərdir 60-dır. Olarsa x çıx beta-nı bizdən soruşur. Bu uyğun tərəflər perpendikulyar bucaqlarda alfa ilə beta bir-birinə bərabərdir. Biz bilirik ki, uyğun tərəflər perpendikulyar olan bucaqlar ya bir-birinə bərabərdir, ya onların cəmi 180 dərəcədir. Burada bir-birinə bərabərdirlər. Alfa beta-ya bərabərdirsə, buradan mən tapa bilərəm ki, alfa da beta da 30-dur. Onda 2 alfa 60-dır, alfa da 30 dərəcədir. Alfa 30-dursa, bu düz bucaqlı üst bucaqdır. Buradan x-im 60-dır. Avtomatik x-i 60 tapıram. Yəni bu düz bucaqlı üst bucaqda bu 2 it bucağın cəmi 90 dərəcə verməli deyilmi? Ona görə alfa üstə gələk x bərabərdir 90, 30 üstə gələk x 90 isə x 60-dır. Bizdən də x çıx beta-nı soruşur. O da 60 çıxaq 30 bərabərdir 30 dərəcəyə. Bu 21-ci sual.
Keçəyin növbəti 22-ci suala. 22-ci sual da çox sadə bir misaldır. M üstəgəl N kök altda 10-dur. M vur N 2-dirsə, bizdən M bölü N üstəgəl N bölü M cəmini soruşur. Mən bunu ortaq məxrəzi gətirmişəm, yazmışam M kvadrat. M kvadrat üstəgəl N kvadrat bölək M-in. Buradan bərabərdir. Bunu yazmışam, müxtəsər vurma düsturundan asmışam. Yazmışam M plus N kvadratı çıxı 2M-in. Biz bilirik ki, A kvadrat üstəgəl B kvadrat 2 cür açılır. 1 A üstəgəl B-nin mörtərizə kvadratı çıxaq 2AB və ya A çıx B-nin mörtərizə kvadratı üstəgəl 2AB. Biz amma bunun müsbəti lazım deyə mən birincini müsbət götürmüşəm. Çünki bizdə bu qiymətdə M plus N verib. M çıx N versəydi ikincini istifadə edərdim. Sonra da qiymətləri yerinə yazmışam. Bu kök altında 10-un kvadratı çıxaq 2 vur 2 bölək 2. 10 çıx 4 bölək 2 cavab 3. Bu 22-ci sual. 23-cü sualda iştiriklənmiş hissənin sahəsini soruşur. Deməli, burada bu B nöqtəsinin koordinatı 0,8 veriblərsə, deməli, bu OB məsafəsi 8-dir. Yəni, bura qədər olan yer 8-dir. Onda bu bucağı da 45 dərəcə veribsə, bura da 45-dir, onda bura 8-dir. Onda bu MBO 3 bucağı bərabər yanlı düz bucaqlı 3 bucaqdır. Onda avtomatik MB 8 kök altda 2-dir. Mən eyni zamanda ABO da düz bucaqlı 3 bucaqdır. Oradan AO-nu tapmışam. AO-nu tapmışam ki, yəni bunun kvadratı, hipotenuzun kvadratı çıxılsın. Bu 8-in kvadratı 64 bərabərdir 15-ə. 225 elə ondan da 15 kök çıxır. Tapdım 15. Yəni AO məsafəsi 15-dir. Mən də bayaq buradan bərabər yanlı düz bucaqlı 3 bucaqdan bunun burasına 8 demişdim. Ona görə bu tövbə 15 olması üçün AM onda 7 olur. AM 7-dir. MB-ni də 8 kök altda 2 bilirəm. Yəni o da Pifaqorla tapmaq olar. Nə bilim, hansınla istəsəz tapmaq olar da 8-in kvadratı üstəgəl 8-in kvadratı MB avtomatik 8 kök altda 2 çıxır. Onda mən AMB 3 bucağının sahəsini tapa bilərəm. İki tərəf onlar arasında qalan bucağın sin sahəsinin yarısı. Bura 45-dirsə, onda AMB bucağı 135 dərəcədir. Onda yazıram, S 3 bucaq AMB bərabərdir 2-də 1 MB vuraq AM sinus 135. O da bərabərdir 2-də 1 vur 8 kök altda 2 vur 7 vuraq kök altda 2 bölü 2 sinus 135. Elə sinus 45-dir özdə müsbətlə. Çünki ikinci rübdə sinus müsbətdir. Cavab 28 eləyir. Bu 23-cü sual. Növbəti 24-cü suala baxaq. 24-cü sual da sadədir. X üstü biraz görəndə biraz şey ola bilər, amma x üstü 3m minus 4 çıxaq 5x üstə gəl 3m bərabər 0 kvadrat tənliyinin köklər arasını tapın. Köklər arasını 3m-dir, yəni x1 vur x2 sərbəstlətdir 3m-dir, bizdə də sərbəstlətdir, yəni 3m durub. Kvadrat tənliyi deyirsə, bu nağdır burada x-in bu dərəcəsi 2 olmalıdır. Onda avtomatik 3m minus 4 2-dir, 3m-də 6-dır. Köklər x1 vur x2 3m-dirsə, onda deməli köklər arasını 6-dır. Heç m-i tapmağa ehtiyac yoxdur. Bu 24-cü sual. Növbəti 25-ci sual və sonuncu suala baxaq. Mərkəzi O nöqtəsində olan çevrə A və B vətərləri üçün uyğunluğu müəyyən edin. L çevrənin uzunluğudur. Bu, deməli, diametrdirsə, buradan bu qövsün uzunluğu 180-dir. Bu, bucaq var. Bu, bucaq daxilə çəkilmiş bucaqdır. Daxilə çəkilmiş bucaq da sökəndiyi qövsün yarısıdır. Deməli, bu qövs, bu bucaq daxilə çəkilmiş bucaqdır. Sökəndiyi qövs 180-dirsə, avtomatik bu təpədəki bucaq düz bucaqdır. Onda bu düz bucaqlı 3 bucaqdır. Asan məsələdir. Onda bu düz bucaqlı 3 bucaqdırsa, yəni düz bucaqlı 3 bucaqdır, onda gəlin tapaq. L bərabərdir pi dedi birincidə bizə. Onda mən D-ni taparam. D, yəni burada hipotenuz olur. D bərabərdir A kvadrat üstəgəl B kvadrat. Pifaqora görə 9 üstəgəl 16, 5-dirsə, L bərabərdir pi D. D-nin qiymətini qoymuşam, cavab 5 pi. Yəni cavab B variantı. İkincidə, burada yəni ən önəmli məsələ burada bu daxilə çəkilmiş bucağın burada bu dərəcə ölçüsünü təyin eləməkdən ibarətdir. Əgər onu təyin eləyiblərsə şagirdlər, yəni abituriyyətlər onu tapıblarsa bu sadə bir şeydir. Sonra D buradan bərabərdir 25 üstəgəl 144-dir yenə çünki 5 12-dir. Onda o 13 eləyir. L bərabərdir pi D o da 13 pi. Eyni qayda ilə bu da olur İ-yə bəndi. Üçüncüdə də 12 ilə 16 verib. Onda da olur D bərabərdir 144. Üstəgəl 256 bərabərdir 400 kök altında o da 20 çıxır oradan. L yenə pi D, D 20-dirsə cavab 20 pi o da A variantı. Yəni 1, B, 2, Y, 3, A. Yenə deyirəm burada yəni bu 90 dərəcəli bucağı tapsa, yəni onu bilsə buradan o yana asan bir şeydir. Bu 25-ci sual. Bu qədər. İzlədiyiniz üçün sağ olun.
videonu bəyənməyi və paylaşmayı unutmayın. Paylaşın ki, daha çox insanın xeyrət verək, belə deyim. Yəni ki, daha çox insan yararlansın. Bir də videonu bəyənin və zəhmət etsə, belə videoların davamını istəyirsinizsə, kanala abunə olun. Sağ olun.